Dizel birinci növbədə qadağan olunacaq. <Sessizlik> bizə imkan verir ki, ili təzə avtomobillər ucuz gətirək. Dizel olan avtomobillər şəhərin müəyyən bir nöqtəsindən girə bilməyəcək. Bu gündən o dizellərdən qurtulansınız. Dizel mühərrikli avtomobillərin istismarlanın məhdudlaşdırılması istiqamətində işlər görülür. Şəhər deyəsək, Avro standartdan nə əlaqəsi var? Sən Allah, mənim bu dizelimi al. Şiddətli şəkildə qiymət düşəcək. Avropa dizel avtomobillərə sərt davranır. Deməli biz də sərt davranacağıq. Bugünkü videoda sizə avtomobillərin qiyməti artacaq mı? Dizellərin axırı necə olacaq? Bu haqqda danışacağam. Əgər maraqlıdsa bu videonu izləyin. İlk öncə onu deyim ki, avtomobillərin qiyməti artacaq mı? Yəni bu hal-hazırda bütün gün mətbuatda və ya sosial şəbəkələrdə gedir, ay aman qoyma, qiymətlər artacaq və sair. Köhnə avtomobillərin qiyməti yüksələcək, nə bilmim, nə olacaq ə bu hamısı yalandır. Köhnə avtomobillərin qiyməti qalxa bilmir. Yəni ki, ümumiyyətlə qiymət artımı o deməkdir ki, 25%-in üzərində əvvəlki qiymətlər artım göstərir. Bu isə köhnə maşınlarda mümkün deyil, deyim nəyə görə. Qalın bizə deyir ki, yeni yeni avtomobillərin və plug-in hibrid və hibrid və elektrik avtomobillərin əlavə dəyər vergisi və elektrikdə də rəsmiləşdirmə, gömrük rəsmiləşdirməsi xərcləri yoxdur. Yəni gömrük rüsumu yoxdur, belə deyək. Bu bizə imkan verir ki, ili təzə avtomobillər ucuz gətirək. O zaman ili köhnə və xarab olan avtomobillər hara qədər qalxa bilər? Deməli bunun yuxarı bir həddi var. Əlbəttə ki, kiminsə avtomobili çox təmiz saxlanılıb, individual saxlanılıb, tər təmiz maşındır, o adam öz ağzından gələn qiyməti qoya bilər. Amma bu hər kəsə aid deyil tam tərsində. Yəni köhnə avtomobillərin qiyməti heç bir artış göstərməyəcək. Ola bilər ki, bəzilərində şiddətli düşüş olsun. Əsasən də dizellərdə indi bu haqqda danışmaq istəyirəm. Dizelləri nəyə görə satmalısınız və nəyə görə bu gündən o dizellərdən qurtulmalısınız. Mən indi deyəndə ki, bu dizellərdən qurtulmaq lazımdır. Bunu satin bilirəm ki, çoxlarımız deyəcəksiniz ki, ə, hələ şey ola, maşınımızı sürək, nə biləmi, nağıraq. Mənim hələ maşınımı əlimdən alan adam doğulmayıb və s. Mən bunu sizə bir az belə nə tərdim, olan hadisələr üzərindən sübut etməyə çalışacağam ki, mən nəyə görə bunu deyirəm. Bundan qabaq utilizasiya ilə bağlı videomda geniş şəkildə izah eləmişdim. Əgər kiminsə marağındadırsa ki, utilizasiya nə tərd olacaq, o videoya videonun yuxarı hissəsində link qoyacam və oradan keçsəniz baxa bilərsiniz. Amma bu gün üçün utilizasiya olmadan prosesin hansı istiqamətdə getdiyini sizə bir-bir izah eləyim. Deməli, baxın, 2014-cü ilin aprelin 1-i üçün Azərbaycan da qanun çıxdı ki, Yevro 2 standartı gəlir. Onda nə baş verdi? Onda biz məcbur 2005-ci ildən yuxarı maşınlara yönəlməyə başladıq. 2005-ci ildən yuxarı maşınlara görənlər kimi avtomatik olaraq avtomatizləşmədə başladıq biz nəyə mə? Xarab maşınlar gətirməyə, katalizator xarab maşınlar gətirməyə, təki ki, ilə uyğun gəlsin və sənəddə Euro 4 olsun. İndisə, indisə hətta bu belə bizi sıxdığı halda indi isə nə baş verir? Siz deyəcəksiniz ki, evrostandartla nə əlaqəsi var? Baxın, növbəti addım Bu il atıldı və deyildi ki, yalnız 10 yaşından zəman avtomobillər ölkə idxal oluna bilər. Bəs bu nə deməkdir? Bu Euro 6 deməkdir. Baxın, hadisələr nə tərzdə irəliləyir? 2014-də Euro 4-ə gəldik. İndi isə 2016-da Euro 6. Deyəcəksiniz, "Ay qardaş, nə əlaqəsi var? 10 ilə qədər olan avtomobilin Euro 6 ilə nə əlaqəsi var?" Əslində qalan da avtomobili gətirəndə, bax buna da diqqət eləyin, gələcəkdə avtomobili gətirəndə, yazır ki, istehsal tarixi 10 ilə qədər, yəni 10 yaşından cavan olmalıdır. Bugünkü tarixlə götürəndə bu 2013-ü göstərir. Amma belə bir şey var. Çoxlara gedəcək, alacaq ili 2012, amma texpasport 2013. Bu keçərli deyil ha, onu istəyəcəklər sizdən ki, 2013-cü il istehsal olsun. Bu hadisə olmasın deyə çoxları 1 ildə qabağa atacaq. Olacaq 2014. Və 2014 nə deməkdir? Avropa standartlarına görə 2014-dən başlayaraq Euro 6 standardı gəlir. Yəni bu o deməkdir ki, ölkə özünü Euro 6-ya hazırlayışdırır. Digər bir şey. Deməli, bizdə keçən il plug-in hibrid, hibrid və elektrik avtomobillərə əlavə dəyər vergisi və gömrük rüsumu yığıldırıldı. Plug-in hibrid, hibrid və elektrik avtomobillərin böyük əksəriyyəti Euro 6-ya taydır. Və yaxud da ki, ümumiyyətlə onlarda zəhərli qaz çıxışı yoxdur deyə Bu avtomobillər ekoloji təmiz avtomobillər sayılır. Ya Euro 6-dır, ya Euro 6-dan da yuxarıdır. Bir digər səbəbi sizə göstərəcəm. Bir də diqqət eləyin, son zamanlarda Bakı şəhərində kütləvi şəkildə ekologiya və təbii sərvətlər nazirliyinin testləri keçirilir. Dəm qazının, zəhərli qazların yüksək olması bu ərazidə Zəhərli qazların normadan artıq olması haqqında mütəmadi məlumatlar verilir mediada. Mütəmadi məlumatlar verilir və ən axırıncı dəfə oxuduğuma görə 1.6 dəfə yüksəkdir normadan. Bu dəhşətli dərəcədə böyük bir rəqəmdir və bu rəqəmin qarşısı alınmalıdır. Fikir verin, Euro 4 danca çıxdı elektrik hibrid avtomobillərə rüsumlardan azad və ya əlavə dəyər vergisindən azad çıxdı 10 illik qərar, yəni 10 yaşından aşağı olan avtomobillər gəlməlidir. Və bunlar hamısı, plus Bakıdakı bu ekoloji tarazlıqla bağlı çıxan ıı, dövlət qurumları tərəfindən verilən məlumatlar onu bizə deməyə imkan verir ki, bax bura çox diqqətli olmaq lazımdır. Bunlar hamısı onu deyir ki, biz ölkə daxilində də qısa zamanda ekoloji normaları sərtləşdirəcəyik. Yəni ki, bu sadəcə bir hazırlıqdır. Əksəriyyətiniz gedirsiz katalizatoru xarab, nə bilim, saçı filtri xarab, ilik köhnə dizellərə yönəlirsiniz. Diesel birinci növbədə qadağan olunacaq. Baxın, fikir verin. Bu normalar bizim tərəfimizdən ə, təklif edilmir və bizim tərəfimizdən qoyulmur. Fikirlərin adı nədir? Evro norm, Avropa norması. Fikirlərin ki, biz Avropanın normalarını götürüb tətbiq edirik əs Avropa normaları nə deyir dizel haqqında? Dizel qadağası gətirirəm və dizel qadağası nəcür gətirir? İndi onu deyəcəm. Fikrin verin. Gələdə Avropanı götürürəm. Dizel qadağası birinci növbədə Euro standartla götürülür. Dedilər ki, Euro 4, Euro 5 hər nəcisə hər bir ölkədə fərqlidir. Bu standartlar aşağı olan maşınları götürmür. İkinci ən sərtidir. Dedilər ki, dizel olan avtomobillər şəhərin müəyyən bir nöqtəsinə girə bilməyəcək. Yəni ki, aşağı Euro standartla avtomobillər ümumiyyətlə yaş şəhərə girə bilməyəcək. Ya da ki, şəhərin müəyyən bir nöqtəsinə. Bax, bura çox diqqət edəyin xahiş edirəm. Bu dəqiqə Bakı şəhəri üzrəndə Ekologiya və Təbii Sərvətlər Nazirliyi Euro normlarını, yəni o deyirlər ki, 1 ton da 6 dəfə çoxdur normadan. O nəyisə əsaslanır və çox böyük ehtimalla ki, bu Euro normlarıdır və əgər ki qısa bir müddətdə desələr ki dizel və yaxud da ki zəhərli maddə tullantı olan avtomobillər Bakı şəhərinə daxil olmasın ki bu böyük ehtimal olacaq. Sırf əhalinin daha rahat yaşaması və yaxud da ki əhalinin sağlamlığı üçün, Bakı şəhərinin təmizliyi üçün bunu eləyəcəklər, 100% yüz əmin olun. Əsiz deyə bilərsiniz ki əhələ şey olar, qardaş. Nə olmur? 10 illik qanun bu yaxınlarda çıxmadı. Nə qədər insanın yolda maşını var idi. Hamı başlamışdı ağlamağa. Ay aman görəsən nə olacaq, görəsən nə olacaq. Nə yaxşı ki hökumət dedi ki, o tarixə qədər olan alınmış maşınları sayacağıq, yoxsa saymayacağıq. Əgər belə bir sərt qanun çıxsa, nə edəcəyik biz? Maşınlar hamısı qalacaq idi gömrüyün parkında. Siz də qalacaqdınız maşınsız. Görürsüz bir çək gün oldu. Və hər şey dəyişdi. Gətirdilər bizi yevro altın dərəcəsinə. İndi də bu da bir gün olacaq. Əgər siz bu günki başlayırsınızsa ki, dizelləri almağa ya da köhnə maşınları almağa, sabah bir qərar çıxacaq ki, Bakı şəhərinə ilıf flaneldən, evro standartdan, flan standartdan və eyni zamanda dizel avtomobillər daxil olmasın. Çünki Avropa dizel avtomobillərə sərt davranır. Deməli biz də sərt davranacağıq və o zaman nə baş verəcək? Sizin o böyük həvəsdən pul verib, "ekonom" dediyiniz aldığınız dizeliniz artıq müştəri tapmayacaq. Şiddətli şəkildə qiymət düşəcək. Həm norması aşağı olan avtomobillər, həm ilik köhnə avtomobillər, həm də dizel avtomobillər. Yaxşı, onda siz bunu hara satacaqsınız? Bircə yol var. Bakı xaricinə satmaq. Düşünün ki, bütün maşınlarımız Bakıdadır və birdən-birə Bakıdakı adamlar rayonlara maşın satmaq istəyir ki, tək onlar o sürə bilər də, çünki Avropada belədir. Yəni böyük şəhərlərdən kənarda hələ ki sürmək olur. Satanda nə tər olacaq? Birdən-birə təklif yüksələcək, hamı yalvaracaq ki, mənim maşınım al və bu səbəbdən deyirəm, qiymət artımı çox qısa, çəkəsə belə çox qısa çəkəcək. Ondan sonra şiddətlə aşağı düşəcək qiymətlər. Çox şiddətli aşağı düşəcək və yalvaracaqlar ki, sən Allah mənim bu dizelimi al qurban olunan mənim bu aşağı standartdan anmaşdım mal və əlbəttə ki, rayonlardakıların imkanı daha zəifdir və onlar imkanla təzə vaxtlanacaq, imkan olmanda isə şərt qoyacaq. Bu qiymətə ver alım. Şiddətli düşüş olacaq. Məsələn, bu son zamanlarda nəyə görə Azərbaycanə dizel avtomobillər idxal artdı? Səbəb dünya no, bəlkədən ölkələri, dünya no yuxarı standartlı ölkələri dizelə qadağa qoydu. Onlar da ölkədən çıxartmağa çalışdılar. Bizim ölkədən çıxartmaq şansımız yoxdur. Bizim təkcə bir yolumuz var ki, şəhər kənarına satmaq və o zaman qiymət şiddətlə düşəcək. Bu səbəbdən deyirəm ki, yəni istəyirsiniz qulaq asın, istəmirsiniz qulaq asmayın, yəni o da sizin öz işinizdir. Aşağı evro standartlı, əsasən dizel olan avtomobillərə yönəlməyin. Mümkündürsə, üstü gələcəyə doğru plug-in hibrid, hibrid və ya elektrikalın, demirəm tərsdan, nə qədər çatır ona. Hətta deyərdim, əgər niyyətiniz varsa, onu gedin kreditə alın, biraz borca girin. Nəyə ki gedib bu birsin maşınlara daha çox pul vermək və sonra da onun əziyyətini çəkmək. Məndən demək, yəni bu qədər dizel avtomobilləri ekoloji standartlara uyğun gəlmir avtomobilləri tez ərizədən çıxardım mümkünsə, hələ ki bazarda çox adamlar ayılmayıb, amma ayılandan sonra artıq gec olacaq. Yəni məndən demək, qulağa salsanız da sağ olun, asmarsa sağ olun. Çox təşəkkür edirəm, sağ olun.